Peki. Yallah. Sağ ol Aziz müəllimlər. Hər vaxtınız xeyir olsun. İnşallah bu günləri Sumqayıt Dövlətinin möhtəşəm bilgiləri ilə dərsimiz var. Mövzunun adı elektromaqnetik saat səsidir. İnşallah ki, gözəl bir dərs olacaq. Nümunə məsələlər hazırlamışıq. Bir yerdə sual cavab eləyərək. Yəni siz də sual verəcəksiniz mənə. Bir yerdə dərsi izah edəcəyik. Oldu? Başlayaq. Elektromaqnetik saat səsində ümumiyyətlə biz maqnit bölməsini keçənlərindən nə demişdik? Hər bir sahə nəyə xarakterizə olunur? Qüvvə xətləri xarakterizə olunur. Məsələn, qravitasiya sahəsinin qüvvə xətləri nə idi? J. Qravitasiya sahəsinin intensivliyi deyildi. Düzdürmü? İkisi J deyildi. Elektrik sahəsinin qüvvə xətləri nə idi? Elektrik sahəsinin intensivliyi. Düzdürmü? İntensiv deyildi. Maqnit sahəsinin qüvvə xətləri nə idi? Bizim də H xətləri deyirik. Hər bir nöqtədə sahəni xarakterizə edən xətlərə toxunan olan induksiya vektorlarını biz orta məktəb səviyyəsində bunu götürüb xarakterizə edirdik. Hə? B induksiya vektoru deyirdik. Yaxşı, bu B induksiya vektoru superpozisiya prinsipi var idi. Nə idi superpozisiya prinsipi? Fəzanın verilmiş bir nöqtəsində bir neçə belə deyək də maqnit mənbəsi varsa, maqnit sahəsi yaradılırsa, fəzanın verilmiş bir nöqtəsində o maqnit sahələri vektorial olaraq cəmləridir. Düzdür? Biz yekun induksiyanı təyin edirdik. Bəzən elə olurdu ki, 1, 2, 3 və s. aralarında müəyyən 2 vektor olurdu, aralarında müəyyən bucaq əmələ gəlirdi. Biz onu nədən təyin edirdik bucaq əmələ gələndən? Nə teoremi ilə təyin edirdik? Kosinuslar teoremi ilə təyin edirdik. Doğrudur mu? Məsələn, əgər belə, 2 induksiya vektoru eyni istiqamətdə yönəldirsə, onları eynirdik. Cəmləyirdik, çıxırdıq. Cəmləyirdik, hər ikisi istiqamətdə yönəldirsə. Necə çıxırdıq orada? Böyükdən kiçiyi çıxırdıq, böyük istiqamətdə yönəldirdik. İndi biz elektromaqnit induksiya hadisəsindən danışacağıq. Artıq burada elektromaqnit induksiya hadisəsində keçid eləyəndə mən belə hesab eləyəcəm ki, biz maqnit induksiyanın nə olduğunu bilirik. Ki, bilirik, düzdür. Amper qüvvəsi, Lorentz qüvvəsi falan bunları keçid ümumiyyətlə induksiya haqqında danışdıq. Və elektromaqnit induksiya haqqında girişə başlamazdan öncə ilk bilməli olduğumuz kəmiyyət var. Birinci bilməli olduğumuz kəmiyyət. O nədir? Maqnit seli anlayışı. İlk bilməliyik maqnit seli. Nədir maqnit seli? Maqnit seli. Ümumiyyətlə, bir qapalı səth götürək. Təsəvvür edəyən ki, bu bir bizim qapalı səthimizdir. Maqnit sahəsi nə ilə xarakterizə olunur dedik? Xətlərlə xarakterizə olunur. Və biz verilən sahədə, məsələn, bu bir qapalı bir kontrolsun. İçərisi boş təsəvvür edeyim bunu. Bunun içərisindən maqnit induksiya vektorları, neçə maqnit induksiya vektoru keçər? Gəlin bunu saymağa çalışaq. Düzdür, bunu biraz saymaq topik bir şeydir. Sadəcə belə təsəvvür eləyək ki, işimiz daha sadələşsin. Görək bu qapalı konturdan neçə induksiya vektoru keçər? Hə? Yəni, keçən induksiya vektorlarının sayını xarakterizə eləyək. Məsələn, buradan keçən induksiya vektorlarının sayını nəzər artıra bilərik? Birinci variant mən deyirəm ki, əgər bütün hər yer sabit bir cisim maqnit sahəsidirsə, bir cisim maqnit sahəsi nə idi? Hər nöqtəsində induksiyanın qiyməti eyni, istiqamətləri eyni və bir-birinə paralel olmalı idi. Düzdürmü? Nə cür eləyə bilərik ki, bundan keçən maqnit seli dediyimiz, yəni induksiya vektorları xətlərin sayı artar? Sahəsini Nə cür eləyə bilərik? Sahəsini böyülərəm. Mən əgər bunun səthinin sahəsini böyütsəm, əlbəttə ki, buradan daha çox induksiya vektoru keçəcək. Düzdürmü? Əgər yox, mən bunun sahəsini kiçiltsəm, daha az induksiya vektoru keçəcək. Və ya başqa bir şey deyərik. Sizə belə bir ifadə deyim. Deyək ki, maqnit seli səthin qapalı konturunun səthinin sahəsi ilə, hüdudlandıran səthin sahəsi ilə düzgün tənasibdir. Mən o sahəni artırdım. Sel artdı, azaltdım. Sel azaldı. Əsl. İndi deyirəm ki, maqnit selini fi hərfi ilə işarə edirik. Maqnit seli fi hərfi ilə işarə olunur. Və bu fi mütənasibdir kontur hüdudlandıran səthin sahəsi ilə. Yazı yaxşı düşür. Kontur hüdudlandıran səthin sahəsi ilə. Düzdürmü? Yəni sahə artanda bilirik ki, maqnit seli də nə etmiş oldu? Artdı. Maqnit seli nəyə xarakterizə elədi? Bir növ maqnit induksiya vektorlarının sayını. Bunu belə başa düşək. Aydındır? Konturdan keçən maqnit induksiya vektorlarının sayını. Yaxşı. Başqa nə ola bilər? Sizə bir nümunə deyim. Tutalım ki, bu sahədə induksiya vektorları bu cür düzülür. Bir cins sahədir. Məsələn, buna B1 deyirəm. Bu olsun 10 Tesla. Məsələn deyək. Əgər bunu A variantındakı kimi yox, B variantındakı kimi göstərsəm, yəni
Yoldaşlar, APU formalı olsa ne olur? Şimdi istiyorsanız size yazın, istiyorsanız yazmayın. Çünkü kaybolur ders, istiyorsanız oradan okur ders. Fark yok. Dikkatle kulağı alsın. Burada deyək B2 induksiyası. Sizce hansı daha şiddetli maqnit sahəsidir? Aşağıdakı daha çox şiddetli. Niyə görə? Çünki oxlar daha çox bir dənədir. Sıfır. Deməli, maqnit sahəsini artırsan, sahənin şiddetini artırsan, onda yenə bu qapalı konturdan keçən xətlərin sayı nə etmiş olacaq? Artmış olacaq. Əvvəl məsələ 3 xət keçirdisə, sahənin şiddetini artırdım bu səfər 5 xət keçir. Deməli, maqnit seli nə etmiş oldu? Artmış olmuş, düzdürmü? İndi deyirik ki, maqnit seli həm də sahənin maqnit şiddəti ilə mütənasibdir. Buna biz B induksiya vektoru deyək. B artanda xətlərin sayı artır, məsələn bu oldu 20 tesla. B artanda xətlərin sayı artır, xətlərin sayı artırsa qapalı konturdan keçən maqnit induksiya vektoru olan sayı nə etmiş olur? Artmış olur. Əla. Bu isə bir problem var yoldaşlar. Xeyr. Super. B ilə mütənasib. Digər tərəfdən başqa nə ilə mütənasib ola bilər? Təsəvvür edin ki, yenə bunu səhvətmi qoydum bura. Təsəvvür edin ki, induksiya vektoru bu otağın sağ, yəni o biri küncü endi, bu tərəfi S-dir. N-dən S-ə doğru induksiya vektoru daxil olacaq mı? Tövbə, N-dən S-ə doğru. Təsəvvür edin ki, bir cizdir sahə. Bu qapalı konturdan keçən maqnit selini ölçərəm. Düzdürmü? Bu formada olanda tam tamına konturdan maksimum maqnit seli keçir. Razısınız? Bu formada olanda. Oxlar səthə perpendikulyar olur. Bu formada olanda, baxın, ox səthə perpendikulyardır. Düzdürmü? Yəni, bu zaman səthə perpendikulyardırsa maksimum oldu mu sel? Hə? Sel maksimum oldu. Mən bunu bir əcəzə əysəm, gələn düz maqnit seli bir əcəzə eləyəcək. Əgər tam düz formanı alsam, sizcə konturu kəsib keçən maqnit seli var mı? Xeyr. Xeyr. Deməli, bir şey bilirik. Sahəni mən vektor etsəm, yəni buna səthin bir normal vektorunu çəksəm, səthin normal vektoru nədir? Səthin normal vektoru hər zaman səthə perpendikulyar və xaricə doğru olur. Məsələn, əlimdə tutduğumun səthin normal vektoru budur. Səthə perpendikulyar və xaricə doğru. Məsələn, sağ divarın lövhənin. Lövhənin səth normal vektoru nəzər olar sizcə? Məsələn, bu marker. Səthə perpendikulyar və xaricə doğru. Patolog, yuxarının, aşağı, polun, sən normal vektoru, məsələn, mən aşağının normal vektoruyam. Çünki səthə perpendikulyar və yuxarı doğruyam. Fikrimi izah edə bildim? Əla. Deməli, dedik ki, əgər bu formada, yəni səthin normal vektoru ilə induksiya arasındakı bucaq 0 və ya 180 dərəcə olarsa, onda sel maksimum olur. Əgər bu formada olarsa, fikir verin, maqnit sahənin normal vektoru yuxarı, maqnit seli isə bu istiqamətdə. Arada bucaq neçə dərəcə eləyir? 90 dərəcə. 90 dərəcə olanda onda biz deyirik ki, burdan ümumiyyətlə maqnit seli keçməz. Hansı funksiyadır ki, trigonometrik funksiyadır ki, 90 dərəcə olanda 0 olur. 0 dərəcə olanda 1 olur. Yəni maksimum olur. Kosinus. Onda deyirik ki, fi mütənasibdir bucağın kosinusu ilə. Burada problem var? Xeyr. Əlas. İndi davam edirik nə ilə? B, S, kosinus alfa bunları bilirəm. Bu mütənasibliyi bu cür yaza bilərəm yoldaşlar. Baxın bir dənə. Fi mütənasibdir B, S, kosinus alfa ilə. Yenə düz mütənasib oldu da, düzdür. Mütənasibliyi bərabərliyə çevirməsini nədən istifadə edəcək? Əmsaldan. Amma burada bu əmsal 1 qəbul edəcəyik. Oldu? Yəni bunu birbaşa bərabərliyə şəklində qeyd edəcəyik. Yəni fi bərabərdir B, S, kosinus alfa. Üstümüz olacaq fi bərabərdir BS kosinus alfa. B nədir? Maqnit induksiyası. S nədir? Qapalı konturu əhatə edən konturun səthin sahəsi. Alfa nədir? Nə ilə nə arasındadır? İndi gəlin ona baxalım. Əgər bir qapalı kontur götürdümsə, məsələn bu mənim qapalı konturum olsun. Bu qapalı konturun səth normal vektoru nəcər olur? Səthə perpendikulyar, bu səthdirsə, səthə perpendikulyar və yuxarı doğru. Ona normal vektor deyirlər. N vektor. Bura qədər aydındır yoldaşlar. N vektorudur. Diqqətli bir şəkildə baxın. Səthin normal vektoru. İndi mən deyirəm ki, səthin normal vektoru budursa, bax, bunlar da bir cis maqnit sahəsi olsun. Bir cis maqnit sahəsi qüvvə xətləri bir-birinə nədir? Paraleldir. Yəni, induksiyalar bir-birinə paraleldir. Fikir verirsinizsə, buradakı kosinus alfa
Səhtin normal vektoru ilə induksiya arasındakı qalan uzaqdır. Alfa nədir? Alfa normal vektorla B induksiya vektoru arasındakı uzaq. Yəni B ilə normal vektor, yəni n vektor arasındakı uzaq. Düzdürmü? Əla. Onda mən bu uzağa deyə bilərəmmi? Diqqətlə baxın yoldaşlar. Bax bu uzağa alfa deyə bilərəmmi? Deyirsiniz bəli. Çünki normal vektorla induksiya arasında qalan uzağa biz baxmalıyıq. Hə? Aydındır? Bu zaman BS kosinus alfa olacaq. Yaxşı. Birinci şəkildəki burada yaranan maqnit selinə deyirəm Φ1. Φ1 bu formada olsun. Və Φ1 həm də nəyə bərabərdir bilirsiniz? BS kosinus alfa bərabər. Əla, bu formada qalsın. Buna A deyək. Məsələn, maqnit selinin ikinci bir variantda da deyə bilərik. Deyək ki, Murad, bu hissə görsənir kamerada. Bəli, görsənir. Deyək ki, bu birinci hissə belə olsun. İkinci hissə B deyək. İkinci hissədə konturu saxlayaq, induksiyanı bir az dəyişək. Fərqi yoxdur. Məsələn, kontur olduğu üçün qalsın, bu formada konturu saxlayırıq. Səhətin normal vektorunu çəkirəm, yuxarı doğru, n vektoru. Ancaq nəyi dəyişəcəm bu səfər? İnduksiyanın istiqamətini dəyişəcəm. Maqnit seli belə deyildi. Baxın, sel bu istiqamə. Yəni, maqnit induksiya vektoruna belə gəlir. Mən indi maqnit induksiya vektorunu döndürəcəm, düz olsun. Normal vektorla. İndi sizcə, buradan bütün oxların hamısı buradan keçərmi? Deyirsiniz, bəli. Bütün maqnit induksiya vektorları hamısı səhətdən keçir. Deməli, burada induksiya vektoru ilə normal vektor arasındakı uzaq neçə dərəcədir? 0 dərəcədir. Onda kosinus 0-da nə edir? 1. Düstur qalır fi bərabərdir. B, S formasında. İkinci halda bizim fi 2 bərabərdir. B, S oldu. Maksimum. İndi sizdən bunları müqayisə et desə. Gəlin üçüncünü də yazaq. Məsələn, bu sənsili. Gəlin üçüncünü də yazaq. A, B, S variantı bu olsun. Deyək ki, yenə qapalı keçirici konturumuz var. Səhətin normal vektorudur. N normal vektor. Bu formada. İndi deyək ki, maqnit induksiya vektoru bu səfər belə gelir. 180. Baxın, bu formada deyək. Sizcə konturu kəsib keçən maqnit induksiya vektoru var? Heç. Yoxdur. Kəsib keçməsi üçün müəyyən qədər meyillə bu formada ya da düz getməlidir ki, konturun səhətin sahəsini kəsib keçə bilsin. Doğrudur. Bu formada fikir verirsinizsə, induksiya vektoru ilə normal vektor arasındakı uzaq neçə dərəcədir? 90 dərəcə. Pi bölü 2. Aydındır. Onda nə yaza bilərsiniz? Burada yazacağım ki, kosinus alfa yerinə pi bölü 2 yazacağım. Kosinus 90-da nə eləyir? 0. Kosinus 90-da 0. Və ifadə bir qruplarda bir 0-sa, tör ifadə eləyirsiniz. 0-dır. Fi-miz 0 olacaq. Yəni, mən burada artıq yazacağım ki, fi 3 bərabər 0 olur. İndi sizdən testə soruşa bilər. Bunları müqayisə edin. Nə cür müqayisə edəyək, yoldaşlar? Deyərsiniz ki, ən böyük fi 2, çünki hamısı keçdi, BS. Daha sonra BS kosinus alfa, yəni birinci müəyyən qədər azaldı. Daha sonra isə fi 3 0 oldu. Ən kiçik hansındadır maqnit seli? 3-də. 0, siz bunu 0 qəbul edəcəksiniz. Ən böyük hansıdır? 2-də. Bu isə tam aydın oldu maqnit selinə. Maqnit seli qapalı keçirici konturda 3 səbəbdən dəyişə bilər. Niyə maqnit selinin dəyişməsini öyrənirik? Niyə bizə maqnit selinin dəyişməsi vacib lazımdır? Onu da deyəcəm. Amma 3 səbəbdən biz öyrənirik maqnit selini niyə dəyişir. Gələcəkdə görəcəksiniz. 3 səbəbdən dəyişməsi nədir? Mən ona baxıram. Rəfəl səbəblərə mi ulaşdır? Bəli. Sizcə hansı 3 səbəb ola bilər? Düstur nədir? BS? Kosinus alfa. Gərək ki, maqnit induksiya dəyişər ki, maqnit seli dəyişər, səhətin sahəsi dəyişər ki, maqnit induksiya super. Bir də uzaq dəyişər ki, maqnit induksiya nəyiniyə dəyişər. İndi gəlin, baxaq, fi bərabərdir B, S, kosinus, alfa. Və ya iki vektorun skalar hasili formasında yaza bilərəm bunu. B vektoru, skalar hasil, S vektoru. Düzdür, mənim sahə bir vektordur mu? Əgər sahəyə istiqamət versəm, sahə vektoru deyə bilərəm bunu. Yəni, belə qanlayış var. Və ya bunu belə qeyd edə bilərəm. B vektoru, skalar hasil,
S vurulsun N vektoru. Bak bu da bir vektordur. Bu da vektorial bir hasil. Bu da daha dəqiq görünür. İnduksiya ilə sətin normal vektor arasında qalan uzaq olmalıdır. Çünki 2 vektor var. 2 vektorun skalar arasında. Yəni ona istiqamət verən normal vektor. Super. Ona istiqamət verən normal vektor. Normal vektorun modulu 1-ə bərabərdir. Bir nəyəsə vurulanda onun ədədi qiymətini dəyişdirməz. Sadəcə və sadəcə ona nə bilgisi verər? Yön istiqamət bilgisi verər. Aydındır. Bunu 1-ə bərabər. Dedim maqnit sahibi 3 səbəbdən dəyişəcək. Birinci səbəb maqnit sahibinin dəyişməsi. Bəli. Deyirəm ki delta fi diqqətlə baxın. Delta fi bərabərdir. Delta işarəsi nəyin qarşısına qoymuşamsa onun son dəyərindən başlanğıc dəyərinə dəyişməsi. Yəni bu ifadəni belə yaza bilərəm. Fi 2 çıx fi 1 bərabərdir. Birinci səbəbimiz induksiya dəyişir deyənə sahə dəyişir. Belə olsun. Hə? İnduksiya dəyişir deyənə sahə dəyişir. Yaxşı gəlin baxaq. İnduksiya dəyişir deyənə sahə dəyişirsə fi 2-ni yerə nə yazırsan? B2 cos kosinus alfa. Super. Onda bu birisini yerə yazırsan. S alfa qalır, B1 dəyişir. Olur nə? B1 S kosinus alfa. Nə çıxır mötərizə xaricdə? Burada S kosinus alfa çıxır. B2 çıxır, B1 bizə nə verir? Delta B verir. Onda belə çıxır ki, delta fi nəyə bərabərdir? Delta B S kosinus alfa. Super. Delta B S kosinus alfa. Deməli, induksiya dəyişdiyinə maqnit sahəsi dəyişdi. Bu birinci səbəbimiz. Gülüm xanım aydın dər ki, yoldaşlar sizə aydın olmalı. İkinci səbəbimiz, sahə dəyişir deyənə maqnit sahəsi dəyişdi. Bir ayaq dedik axı, sahə artıb azala bilər və maqnit sahəsi olan yolu artıb azala biləcək. Sahə artıb dəyişsin deyənə maqnit sahəsi dəyişsin. Onda bir başa yazacağım. Onda olacaq B delta S kosinus alfa. Düzdür mü? Maqnit sahəsi sahə dəyişdi deyənə maqnit sahəsi dəyişdi. Düzdür. Maqnit sahənin anlayışını fiziki mərasim başa düşdük. Konturdan, qapalı konturdan keçən xətlərin sayı kimi xarakterizə elədik. İndi üçüncüyə baxırıq. Üçüncü hal delta fi bərabərdir. B S olduğu kimi qalır. Kosinus alfa 2 çıxılsın. Bəli, olacaq. Kosinus alfa 2 çıxılsın. Kosinus alfa 1. Bu trigonometrik fəaliyyə delta kosinus alfa deyə bilmirək. Düzdür. Ama ona göre de kosinus alfa 2 çıxılsın. Kosinus alfa 1 formasında ifadə qalacaq. Bu üç səbəbdən maqnit sahəsi dəyişəcək. Yaxşı, maqnit sahəsinin dəyişməsi dövrə hissəsində bizdə nə yaradacaq? Niyə maqnit sahəsinin dəyişməsini biz öyrənməliyik? Hə? Maraqlı sual gəldi ortalığa. Michael Faraday deyir ki, bir qapalı dövrə hissəsində maqnit sahəsi dəyişən an həmin qapalı konturda bir induksiya EHG yaranır. İnduksiya EHG. Yaxşı? Yəni induksiyalanmış EHG yaranır. Nədir induksiya EHG? İnduksiya sözü mənasını bilirik də. Xarici bir təsirin köməyi ilə nə isə yaranırsa. Məsələn biz nə deyirik? Deyirik ki, elektromaqnit induksiya hadisəsi deyirik. Xarici elektrik sahəsinin təsiri ilə elektrik yüklərinin yenidən paylanmasına induksiya hadisəsi deyirik. Düz elektrostatik induksiya deyirik. Yaxşı, bu induksiya sözü mənası xarici təsirlə də. Yəni xaricdən hansı bir təsir olmalıdır ki, bu yaransın. Yaxşı, burada o xaricdən yaranan təsir nədir? Yenə də deyirəm, Faraday deyir ki, qapalı keçirici konturda maqnit sahəsi dəyişən zaman həmin an o konturda nə depolanır? İnduksiya EHG yaranır. Aydındır. İnduksiya EHG bilirik ki, epsilondur. Yəni bu formada epsilon i indeksinə i deyirəm. Bu induksiya elektrik hərəkət qüvvəsidir. İnduksiya elektrik hərəkət qüvvəsi nəyin sayəsində yaranacaq? Deyirsiniz ki, maqnit sahəsinin dəyişməsinin sayəsində yaranacaq. İndi ona aid bir neçə təcrübə forması göstərəcəm burada. Məsələn, Faraday ilk nəyi görür? İndi ardıcıl olaraq deyəcəm də burada nələr var. Birincisi, 3 dənə ampermetr götürək. Çox həssas bir ampermetrdir. Milli amperə qədər cəryan sürətini ölçə bilsin, mikro amperə qədər cəryan sürətini ölçə bilsin. Çox həssas bir ampermetrdir. Bu həssas ampermetrə hər əks göstərişi 0, 0, 0 olsun. Və biz buna baxın, bu formada bir keçirici naqil birləşdirmişəm, bir halqa birləşdirmişəm. Birinci hal olsun bu, A halı. Burada sabit bir maqnit var. N qütbü, S qütbü. Birinci halda maqnit sükunətdədir.
Birinci halda marjinal sükunətlər diqqətlə baxın bu hissəsinə. İnduksiya vektoru nə cürdür? N-dən çıxır, S-ə daxil olur. N-dən çıxır, S-ə daxil olur. İndi bu tərəfi çəkmirəm də. N-dən çıxır, S-ə daxil olur. Ancaq burada bir qapalı kontur var mı? Qapalı kontur var. Səhvdən keçən induksiya vektorları var mı? Deməli, maqnit seri var. Maqnit seri var, amma sabitdir, düzdür. Neynəmir? Dəyişmək. Çünki maqnit nədir? Sükunətdədir. Maqnitin sürətinə sıfır deyirəm. Nə görürlər? Maqniti yaxınlaşdıq burada saxlasaq, yəni hal-hazırda dayanır, ampermetrin göstərişi sıfır. Halbuki orada maqnit seri var. Base və ya kosinus alfa nədirsə, bundan istifadə edə bilərik. Amma ki, ampermetrin göstərişi hələ sıfırdır. Hə? İndi ikinci ala baxaq. İkinci halımız olsun B bəndi. Artıq bir dənə yenə həmin ki ampermetr götürürəm. Müsbət, mənfi. Ampermetrdir. Yenə bu formada. Qapalı keçirici konturla təhsil edirəm ampermetri. Yenə ampermetrdir. İndi yoldaşlar, burada isə maqneti yaxınlaşdırıram kontura. N, S. Maqnet V sürətlə yaxınlaşdırıram kontura. Burada nə hadisə baş verir görürlər? İndi onun izahını da verəcəyik. N-dən çıxır, S-ə daxil olur. Belədir bu formada, düzdür mü? İndi fikir verin, hal-hazırda neçə maqnet vektoru qapalı kontrdan keçir? Deyək ki, 3. Amma bir az yaxınlaşsa, kənardaşlar da kontrdan keçəcəkmi? Yəni, maqnit seri zamanla nəyidir? Dəyişir. Dəyişir. Maqnit seri burada zamanla dəyişir. Özdə nə cür dəyişir? Maqnit seri zamanla artır. Maqnit seri burada dəyişən kimi, maqnit hərəkət etdirən kimi görürlər ki, ampermetr sıfırdan fərqli müəyyən bir dəyər ölçdü. 1 amper. Yəni, 0, 0, 0, 1 amper. Yəni, sıfırdan fərqli bir dəyərə malik oldu. Yaxşı, biz bilirik ki, dövrə səsinin cərəyən olması üçün mənbə olmalıdır. Bir potensial fərq olmalıdır ki, dövrədə elektrik cəryanı neyəsin? Var olsun da, bir potensial fərq olur. Cəryanın yaranmasının zəruri şərtləri var idi. Düzdür, yükdaşıcılar olmalıdır, potensial fərq olmalıdır, dövrə qapalı olmalıdır. Düzdür, məsələn, mən buradan bu çərçivəni kəssəm, ampermetr yenə sıfır olacaq. Düzdür, hal-hazırda bu formadadır, ampermetr müəyyən bir dəyər göstərdi. Hərəkət edən kimi. İkinci bir halda, bu 0,01 amper göstərdi. Məsələn, müsbət 0,01 amper göstərdi. İkinci halda maqneti buradan uzaqlaşdıraq. Üçüncü halda da alınmışdır. Bu da C halı deyək. Başa düşürüz dərsi. O online dərs kimi oluyorsa biraz daha yaxşı olur. Daha yaxşı. Deyək ki, ampermetrin yenə qütblərini qoşaq bu formada. Bu səfər maqneti uzaqlaşdıracam buradan. NS. Bu səfər maqneti sağa doğru eyni sürətlə uzaqlaşdıram. Eyni V sürəti ilə. Diqqətlə fikir versəz, yoldaşlar, yenə N bu formadadır. Deyək ki, bundan bütün vektorlar keçirdi. İndi, əgər mən bu maqneti uzaqlaşdırsam, əvvəl 4 dənə keçirdisə, bir azdan 2 dənə keçəcək yoldan xətt, düzdür mü? Maqnit seli say zamanla azalırsa, maqnit seli zamanla nə etməlidir? Maqnit seli zamanla azalmalıdır. Yaxşı, maqnit seli zamanla azalanda yenə maqnit hərəkət eləyirmi? Düzdür, hərəkətdədir və maqnit seli dəyişir. Maqnit seri dövrə əsasən dəyişən anda burada mənfi 0,01 milliamperlik bir cəryan yarandı. İndi fikir verirsinizsə, buradan belə bir nəticə əldə edəcəyik. Maqnit və çərçivə sükunətdədirsə, hər hansısa bir EHG induksiyalanmır. Yəni, dövrə əsasında hər hansısa bir induksiya cəryanı yaranmaz. Maqnitə yaxınlaşdırdıqsa, tamamilə şərtə olan bir haldır, mən özündən deyirəm bunu. Maqnitə yaxınlaşdırdıqsa, həmin an maqnit seri dəyişdi. Məsələn, burada maqnit serinin dəyişmə sürəti deyilər bu arada buna. Delta fi bölünsün delta t, maqnit seri zamanla artdı. Buna nə deyilər? Delta fi bölün delta t-yə. Maqnit serinin dəyişmə sürəti. Maqnit serinin dəyişmə sürəti. Onu gəlin burada yazar. Bunu sürəyəm. Baxın, delta fi bölünsün delta t. Buna deyilər maqnit serinin
Dəyişmə sürəti. Maqnit sinir, siz yorularsınız deyil. Maqnit sinirin dəyişmə sürəti. Hə? Problem var mı belə burada? Maqnit sinirin dəyişmə sürətinin vahidi nə olacaq? Deyirsiniz ki, məlum, maqnit sinirin axı vahidi demədik. Hə? Maqnit sinir nə idi? Maqnit sinir fi bərabərdir B, S, kosinus alfa onsa vahid olmayacaq. Gəlin buna bir vahid açılışı verək. Bərabərdir. B, induksiyanın vahidi 1 Tesla. Bu sahənin vahidi metr kvadratı. Teslanı da açıq formada yazmalıyıq. Amper qüvvəsini yadımıza salaq. Amper qüvvəsi nə idi? F amper bərabərdir. I, B, L sinus yazıqla. I, B, L ifadəsindən gəlin buradan induksiyanı təyin edək. B bərabər düşür bura. Bəli. İnduksiyanı təyin edək. B bərabərdir. F amper bölünsün. I, L. Onda bunu vahid çərçivəsini alaq. Onda nə olacaq sizcə yoldaşlar? Newton bölünsün, amper vurulsun, metr. Amper vurulsun, metr. Bərabər Newtonla açılışı yazar. Kilogram vurulsun, metr bölünsün, saniyənin kvadratı, amper vur metr. Metrlərin bir ixtisar getdi. Nə qaldı? Kilogram bölünsün, amper vurulsun, saniyənin kvadratı. Deməli, bir Tesla əsən. Bir Tesla oldu nə? Kilogram bölünsün, amper vurulsun, saniyənin kvadratı. Bir Tesla yerine bu ifadəni yaza bilərəm də. Gətirək burada ifadəni yerine yaza. Oldu nə? Kilogram vurulsun metrin kvadratı böl amper vur saniyənin kvadratı. Hər dəfəsində məcburam kilogram vur metrin kvadratı böl amper vur saniyə kvadratı deməyə. Məcbur deyirəm. Ona görə bunu bir dənə şeylə əvəz edirəm. Bir Weber. Bir Weber vırbıq şəklində yazılır. Aydındır. Çətin bir şey var. Əla, Səhidə xan, problem yoxdur. Əla. Bir V1 kilogram vur metr kvadratı böl amper vurulsun saniyənin kvadratı şəklində olacaq. İndi gəlin, baxaq. Onda maqnit sinirin dəyişmə sürətinin vahidi nə olacaq? Bir V1 bölünsün saniyə şəklində olacaq. Baxın, V1 bölünsün saniyə şəklində olacaq. Da bir də onu yazmıram. İndi keçək bu hissəyə. Maqnit sinirin dəyişmə sürətini bildirik. Buna dedik maqnit sinirin dəyişmə sürəti. Birinci halda maqnit sinirin dəyişmə sürəti 0-dır. Yəni delta V böl delta T bərabərdir 0-a. İkinci halda maqnit sinirin dəyişmə sürəti yaxınlaşdırıram deyənə say artır, maqnit sinirin dəyişmə sürəti zamanla nə edir? Artır. Üçüncü halda isə maqnit sinirin dəyişmə sürəti zamanla nə edir? Azalır. Niyə görə? Çünki uzaqlaşdırıqda xətlərin sayı nə etdi? Xətlərin sayı azaldı. Yəni maqnit sinir dövrə əsasında azaldı. Başa düşdük bu hissəni. Əla. Bu Michael Faraday deyir ki, əgər dövrə əsasında dövrə hissəsində maqnit seli zamanla dəyişərsə, maqnit seli zamanla dəyişərsə, həmin dövrə hissəsində bir elektrik hərəkət qüvvəsi induksiyalanar. Ona induksiya EHG deyəcəyik. Və induksiya elektrik hərəkət qüvvəsi mənfi delta fi bölünsün delta t-nin elə özünə qədərdir. Yəni, maqnit selinin zamanla dəyişməsi həmin naqilin uzarında bir potensial fərq yaradır. Epsilonun vahidi nədir? Deyirsiniz, voltu. Voltajdan ifadə olunsa bu potensial fərqdir. Düzdür. Maqnit sinirin zamanla dəyişməsi dövrə əsasında nə yaratdı? Potensial fərq yaratdı. Əgər bir naqilin uzarında potensial fərq varsa, həmin naqildə nə yaranmalıdır? Cərəyan yaranmalıdır. Əsən, elektrik cərəyan yaranmalıdır. Amma xarici təsirlə yarandı deyənə, buna nə deyirlər? İnduksiya cəryanı deyirlər. Nə deyirik? İnduksiya cəryanı deyirik əsasən. Və ya bunu belə də yaza bilərəm, ay yoldaşlar. Mənfi, fiinin törəməsi. Fiinin törəməsi. Bu mənfi enerjini saxlama qanunu gələk burada mənfi olmalıdır. İndi enerji saxlama qanunu, bura mənfini yazmasan enerji saxlama qanunu pozlar. Digər tərəfdən də indi birazdan izah edəcəm lens qaydasına əsasən, o da mənfi mütləşəkdə olmalıdır. İndi dedik ki, maqnit sinir zamanla dəyişən zaman dövrə əsasında induksiya EHG yarandı. İnduksiya EHG yarandısa, naqilin daxilində nə yaranmalıdır? İnduksiya cəryanı yaranacaq əsasən. İnduksiya cəryanı I induksiya kimi qeyd edəcəyik və I bərabərdir 10 qanunu nə idi? I bərabərdir U böl E deyir. İndi U əvəzində, potensial fərq əvəzində nə olur? Epsilon I olur. Yəni, epsilon I bölünsün naqilin müqaviməti. Və ya
1 bölünsün r, vur, epsilon yerine bu ifade yazabilir, modunu yazıram. Delta fi böl delta t. Görürsünüz ki, induksiya cəryanı maqnit selinin dəyişmə sürəti ilə nətər mütənasibdir? Düz mütənasibdir. Düzdür mü? İnduksiya cəryanı maqnit selinin dəyişmə sürəti ilə necə mütənasibdir? Düz mütənasibdir. Eyni zamanda burada, amma burada mənfi işarəsi var. Məsələn, belə deyək, riyazi olaraq bir dənə ifadə göstərdim sizə, sonra tamam eləyək. Riyazi olaraq mən sizə deyim ki, buradan yerləşmə, gəlin bu alıcı sizə. Buranı yazmışdınız, da yoldaşlar. Bəli. Deyək ki, y bərabərdir, kx kvadrat plus b şəklində bizim bir funksiyamız var. Burada y-in x-dən asılı qrafikə nəcə qurarsınız? Parabola. Parabola. B nöqtəsindən keçər. Amma B nöqtəsindən keçər. Çünki dəyişənə 0 qiyməti verməklə funksiyanın ilkin dəyərini təyin edib qrafikə qururuqda. X-ə 0 qiyməti versən, bura getdi 0-a qaldı B. Y bərabər B dəyərindən başlayacaq və parabol olacaq. Doğrudur mu? Qolları yuxarı, bir parabol olacaq. Yaxşı. Bunun törəməsini tapsam. Yəni bu birinci haldır. İkinci hal y işləyir nəyə bərabərdir? Deyirsiniz ki, kx kvadrat plus b-nin nəyi? Törəməsidir. Bunun da törəməsi, sabitin törəməsi 0. Kx kvadratın törəməsi də 2kx deyil mi? Bu səfər törəməsini tapdığım funksiya 2kx-dir. Yəni, x də necə mütənasibdir? Düz mütənasibdir. Baxın, y işləyir, x də düz mütənasibdir. 0-dan başlayan düz mütənasibdir. Yəni, parabolanın törəməsi bizə nəyi verir? Düz qarşı verir. Əgər bundan bir dəfə də törəmə alsam, burada üçüncü alayım, bura düşürüm. Onda asıl olmayacaq. Əla. Onda olacaq, iki dənə törəmə bərabərdir. 2kx-dən törəmə alaram. O da eləyər nə? 2kx-in törəməsi 2k. 2k-da bir konstant deyil mi? Sabit. Yəni, sabit bir funksiyanın qrafiki nə olacaq? y2x, deyirsiniz, bax, bu formada konstant. İndi təkrar eləyək. Riyazi olaraq, parabolada törəmə alsaq, yəni belə praktik yada saxlayaq. Paraboladan törəmə alsaq, Murad bu hissə düşür mü? Bəli, məndə düşür. Paraboladan bir dəfə törəmə alsaq, bizə nəyə verməlidir? Düz xəttdə. Düz xəttdə bir dəfə törəmə alsaq, bizə nəyə verməlidir? Sabit. Sabitdən törəmə alsaq, nə verəcək? Sabitin törəməsi nədir? Sıfır. Deməli, sabitin törəməsi də mənə sıfır verəcək və x oxunun üzərində olacaq. Tam başa düşdük. Bəli. Yenə buranı silirəm. Gəlin baxaq. Mən deyirəm ki, fi-nin törəməsi epsilondur. Baxın, fi-nin törəməsi əks işarə ilə epsilondur. Elə? Onda əgər mən fi-nin qrafikini belə qururamsa, fi zamanla bu cür dəyişirsə, onda epsilon i zamanla nə cür dəyişməlidir? O da düz xətt. Düz xətt olacaq. Amma mənfi odaya görə aşağıdan. Süper işləsin. Amma mən desəm ki, epsilon i, onda deyirsiniz ki, parabolanın törəməsi düz xəttə, amma qarşıda mənfi işarəsi var. Aşağı gedəcək. Amma modulu desəm əli. Bu epsilon i-dir. Modulu desəm, yuxarı. Epsilon i modulu. Başa düşdük? Bəli. Yəni, parabolanın törəməsi nə verdi bizə? Düz xəttə. Düz xəttə. Eyni ilə induksiya EHG-də, induksiya cəryanında bu cür qurulacaq. Çünki induksiya cəryanında maqnit selinin dəyişmə sürətləri nətər mütənasib oldu? Düz mütənasib oldu. Yəni, törəməsi ilə düz mütənasib oldu. İndi əsas məsələ. Lenz qaydası bizə nə deyir və Lenz qaydasına əsasən, yoldaşlar, biz induksiya cəryanı nə cür təyin edə bilərik? Aydınlar, induksiya cəryanı nə cür təyin edə bilərik? Bunu daha gözəl formada belə də qeyd edirlər, adətən. Bir dənə keçirici olmayan bir içlik götürürlər. Keçirici olmayan bir içlik, məsələn, bu formada. Deyək ki, o transformatorların sarnasları olur, onun içliyi götürmüşük bu formada. Burada bir dənə ampermetr qoyaq. Müsbət deyil mənfisi. Həssas bir ampermetrdir. Ampermetr qoymayaq bura. Buna bir mənbə qoyaq.
Burada bir mənbə qoyaq, biri mənfiyə qoşaq, biri de burada bir açar qoyaq, müsbətə qoşaq. K açar. Digər tərəfdən, baxın, burada nə, məqsədim nədir, indi onu sizə izləyəcəm. Bir dənə ampermetr qoyaq bura. Çox həssas bir ampermetrdir, yenə də deyirəm. Ampermetr. Sunqat dövlətinin ampermetrləri bilmirəm, onu ölçmək olar ölçüyorum. Yəqinç olur. Həssas bir ampermetrdir, müəyyən bir dəyər ölçəcək burada. Bunun bir bütün müsbətə qoşulur, bir bütün qoşaq mənfiyə. Nə var dövrədə? Mənbə var, açar var. Bu forma birləşdirmişik. Nadir əlbəttə ki, üzəri plastiklə örtülüdür. Yəni, hər hansı kesilecəkdən söhbət eləyə bilmirik. Bu tərəf ampermetrə bağlanır. Aydındır. Açarı bağladığımız an paradeyi nə görür? Paradeyi gördüm deyəmindir. Diqqətin qulağı alsın, sonra yazarsın, yollaşıram. Bircə dəqiqə buna diqqətin qulağı alsa. Açarı bağladığımız an, açarı bağlayan kimi, dövrə səsində cəryan şiddəti birdən-birə maksimum olur, yoxsa yavaş-yavaş qalxır. Müəyyən, düz yavaş-yavaş dediyim çox-çox kiçik zaman anında olur. Amma sadəcə birdən-birə sıfır olmur. Müəyyən zaman fasitəsi keçir sıfır olması. Təqribi eksponensial olaraq dövrə səsində cəryan şiddəti artır və maksimum sas konstant olur. İyi maksimum dəyərini alır. Bax, bu hissəyə qədər T0 zamanına qədər ki, bu çox kiçik bir zaman aralığıdır. Bura qədər açarı bağladığım anda cəryan şiddəti nədir? Dövrədə artdı. Yəni, bu naqildə dövrədə artdı. Buna səbəb varmı buradan cəryan keçən? Xeyr. İki dənə naqil fərqli-fərqli bağlamışsınızda səbəb yoxdur, elə mi? Amma var. Bağladığımız ampermetr müəyyən dəyər ölçür. Ani olaraq. Fikirləşsiniz, ayrı-ayrı naqillərdir. Amma burada açarı bağladığımız an, bu birisi naqildə ampermetr ani olaraq çox kiçik bir cəryan yarandığını göstərir. O nə cəryanıdır? İndüksiya cəryanıdır. O necə oldu? Belə oldu. Cəryan zamanla artan zaman, cəryanın naqildə bilirik də, cəryanın naqil ətrafında maqnit sahəsi yaradır. Və bu öz ətrafında nə yaradır? Maqnit sahəsi yaradır. Sizə elə narahatçılıq olacaq. Öz ətrafında maqnit sahəsi yaradacaq. Yaxşı, bu maqnit sahəsi cəryan artdığı üçün zamanla maqnit sahəsində nə edəcək? Maqnit seli də artacaq zamanla. Maqnit selinin buradakı artması, bu bir tərəfdə maqnit selinin dəyişməsinə səbəb olacaq. Bu konturda maqnit selinin dəyişməsinə səbəb olacaq. Yaxşı, burada maqnit selinin dəyişməsi bu iki nöqtə arasında, konturun iki nöqtəsi arasında bir induksiya EHG yaradacaq. Burada induksiya EHG yaradacaqsa, burada da cəryan yaradacaq. İnduksiya cəryan. Yəni biz birinci dövrədə cəryandakı artım maqnit selindəki dəyişmə, ikinci sədəki maqnit selində dəyişməsi bir induksiya EHG yaratdı. İnduksiya EHG yaranan dövrə səsində də mütləq şəkildə induksiya cəryan olmalı. Çətin bir şey var burada? Xeyr. Yəni bu da sadə bir forma. Əgər açarı açsaq nə olacaq? Sizə nə olar? Bu açar bağlandı. Açar bağlandı, bu forma oldu. İnduksiya cəryanı haqqında da danışmıram. İnduksiya cəryanın istiqamətini deyəcəm. Müəyyən bir müddət. Onun azalmasına səbəb olacaq, düzdürmü? Müəyyən bir müddət. Birdən-birə sıfır olmayacaq da. Necə ki, birdən-birə maksimum olmadı. Bu da birdən-birə nə olmayacaq? Sıfır olmayacaq. Birdən-birə sıfır olmadığı üçün müəyyən maksimal dəyərdən sıfıra qədər azalacaq bu formada. Eksponensial olaraq biraz olacaq. Aydındır. O zaman bu T0 müddətinə qədər cəryan şiddəti dövrə səsində azalacaqsa, onda buradan keçən maddi seri zamanla eləyəcək. Maqnit seri zamanla azalacaq, düzdürmü? Çünki cəryan eləyir. Azalır. Maqnit seri zamanla azalacaqsa, bu açar bağlandı. Açar, açılır. Səhri xanım, o belə deyirəm. Açarı açdıq, açarı açan kimi birinci cəryanın naqildə cəryan başlayır yeni məyə azalmalar. Azalmalar. Ani bir müddətdə biz onu görmürük, amma müəyyən çox-çox kiçik bir zaman dilimi var ki, o zaman dilimində biz açarı açdığımız an cəryan şiddəti anidən sıfır olmur. Müəyyən qədər zaman keçir, sonra sıfır olur. Maqnit sahəsi də və maqnit sahəsi də ona əsasən həmin zaman ərzində maqnit sahəsi də dəyişir. Maqnit sahəsi dəyişirsə, maqnit seli dəyişir. Maqnit selinin dəyişməsi burada bir potensial fərq yaradır.
Həmin potensial fərqə görə nə yaranır? İndüksiya cərəyanı yaranır və amperimetr ani olaraq bu səfər məsələn əvvəl 0.001 göstərildisə, hasar açanda mənfi 0.001 göstərəcək. Bu tamamilə şərt olan bir şeydir. Yəni ki, mənfi olmağı cərəyan o deməkdir ki, əvvəl bu istiqamətdə axırdısa, indi əksinə axacaq. İndi onun axması niyə əsasəndir? Hansı istiqamətdə axır nə edir? İndi onları oxuyacağıq. Yoldaşlar, induksiya həqiqənin yaranması, induksiya cərəyanı haqqında müəyyən bir fikir formalaşdı. Yəni mütləq şəkildə nə dəyişməlidir ki, dövr əsasində induksiya həqiqə yarana? Maqnit seri zamanla dəyişməlidir. Başa düşdük bu hissəni? Bəli. İndi lövhəni silməliyəm sadəcə. Sağ tərəfi siliyəm yoldaşlar. Bəli, o induksiyanı induksiya cərəyanı istiqamətini təyin etməyə indi baxacaq. Ulan da senin mi? Bəli. İndi keçən standart qaydalar var burada. Maqnit induksiya belə deyək də induksiyanın istiqamətini təyin edir. İnduksiya cərəyanın istiqamətini nəzər təyin edir. Məsələn, mən sizə demişdim ki, induksiya sözü ilə başlayan nə varsa sağ qalib qaydasına təyin olacaq. Yaxşı. Onda gəlin belə bir ifadə göstərək. Bir qapalı kontur. Qapalı kontur. Bu qapalı kontura biz sabit maqneti yaxınlaşdırıq. N, S. Bu qapalı kontura sabit maqneti yaxınlaşdıranda maqnit seri zamanla artacaq yoxsa azalacaq? Artmış olar. Maqnit seri zamanla artacaq. Qeyd edirik. Delta fi bölü delta t zamanla artacaq. Zamanla artacaqsa onda epsilon i zamanla nəyin edəcək? Azalacaq. Epsilon i zamanla artacaq. Bəs modulu? Modulu artacaq. Modulu artacaq. Yəni epsilon i zamanla azalacaq. Yaxşı. Maqnit serinin zamanla artmasına əsasən, burada maqnit seri zamanla artırsa, onu azaltmağa çalışan bir induksiya yaranır. Aydındır. Məsələn, bu B xarici maqnit sahəsinin induksiya vektoru olsun. B nədir? Xarici maqnit sahəsidir. Bu xarici maqnit sahəsi zamanla artır. Maqnit seri artır. Düzdür. İndi sizcə, bu təbiət özünü nə cür aparır? Bu artmaya qarşı gəlir, yəni bu artmaya qarşı gəlirmi, yoxsa bu artmaya daha da kömək eləyir, daha artsın? Yəni qarşı. Qarşı gəlir. Düzdür. Məsələn, bir ərazidə bir quş növünün populyasiyası artırsa, bir ərazidir, orada bir quş növü hədsiz çoxalırsa, o quşla qidalanan heyvanların da o ərazidə artmağını görərik, görməliyik. Bir növ belə bir şeydir, düzdür. İndi eyni şey bura baxın, yəni təbiət öz-özünü eləyir. Nizamlayır. İndi burada da eyni şeydir. Bu maqnit induksiya vektoru zamanla artır. Zamanla artırsa bu cəryanı naqildə induksiya cəryanı elə istiqamətdə yönəlir ki, bu induksiya cəryanının yaratdığı məxsusi maqnit induksiya vektoru onu azaltması istiqamətində yönəlsin. Yaxşı, bunu azaltması üçün ona protif əks çəkməlidir, yoxsa eyni istiqamətdə olmalıdır. Əks çəkməlidir ki, onu azaltsın. Baxın, əks istiqamətdə dövrə səsində bax belə məxsusi induksiya cərəyanı, məxsusi induksiya yaranır. 5-dir. İndi sual, 5-dirliyi nədir? Deyirsiniz məxsusi induksiya. Onu nə yaratdı? Cəryanlı naqil yaratdı. Cəryanlı naqil öz ətrafında nə yaradır yoldaşlar? Maqnit sahəsi yaradırsa, düzdür? Əla. Cəryanlı naqil öz ətrafında maqnit sahəsi yaradırsa, onda bundan da bir cəryan keçir ki, ətrafında maqnit sahəsi yaratdırır, düzdür? İndi cümləyə fikir verin qaydaya. Əgər qapalı konturdan keçən xarici maqnit seri artan zaman, qapalı konturda induksiya cəryanı elə istiqamətdə axmalıdır ki, xarici maqnit sahəsinin artmasına maneçilik törətsin. Tam başa düşdük, artmaya maneçilik törətsin. Artmaya maneçilik törətsin deyənə,
o elə istiqamətdə dövrədə elə istiqamətdə cərəyan axıdır ki, onun yaratdığı induksiya belə olsun. Yəni buna protif keçsin. Yəni əks belədirsə ona əks keçsin. Hə? Mən sağ əlimizi elə tuturuq ki, 4 barmaq hər biriniz eləyin bunu. 4 barmaq məxsusi induksiya istiqamətində dövsün. Baxın 4 barmaq məxsusi induksiya istiqamətində. Məsələn bu parçanı götürün. Buradan tutun 4 barmağı induksiya istiqamətində. Baş barmağı hansı tərəfə yönəlir? Sol tərəfə. Sola. Deməli deyirsiniz cərəyan burada belə axır. İndüksiya cərəyanı belə axır. Tam başa düşdük. Proses nə cürdür? İlk öncə nəyə baxırıq? Maqnit seli artır mı? Yoxsa azalır mı? Məsələn, buradan maqnit yaxınlaşdırdım, maqnit seli zamanla artır. Maqnit seli zamanla artırsa, bu artmaya qarşı gəlir də, düzdür mü? Yaranan məxsusi induksiya ona əks olur. Yəni, naqildən elə istiqamətdə induksiya cərəyanı axmalıdır ki, ona əks məxsusi induksiya yaradır. Yəni, xarici maqnit sahəsində əks məxsusi maqnit sahəsi yaradır. Və sağ əlinin 4 barmağını nəyə istiqamətdə düşürük? B istiqamətdə, yoxsa B işdirik? B işdirik istiqamətdə. Baxın, 4 barmağı B işdirik istiqamətdə bükəndə, Gülüm xanım, başa düşürüz bu hissəni. 4 barmağı bükəndə bu istiqamətdə baş barmağım hara yönəlir? Sol tərəfə. Sola. Yəni bu istiqamətdə dövrədə cərəyan yaranır. İndüksiya cərəyanı yaranır. Başa düşdünüz? Bu da onun təyinidir. Digər tərəfdə, ikinci. Bir qapalı keçirici kontur varsa və biz sabit maqniti ondan uzaqlaşdırırıqsa NS. Bəli, belə həmişə NS yazırsınız. SN yazanda da olur. Heç olmur. SN yanında da eyni şey olur. Artırsa onu azalacaq, azalırsa onu artırmağa çalışacaq. Hə? Baxın. Mənim o testlərdə... Yəni, S-ə daxil olur axı. Deyəcəm, deyəcəm. S-ə də bir dənəsini yazar bunu. Əgər bu maqnit, sabit maqnit B sürətlə aşağı hərəkət edərsə, Rəna xanım, aşağı hərəkət edəndə maqnit seli zamanla artır yoxsa azalır? Azalır. Azalır. Yəni, yazıram ki, delta fi böl delta t zamanla azalır. Onda epsilon i artır. Yəni, epsilon i artır. Cərəyan şərti dövrə səsdə neyə məlidir? Elə istiqamətdə yönəlməlidir ki, xarici maqnit induksiyanı azalmağa neynəməsin? Köməkləsin. Azalmağa qoymasın. Hə? Azalmanın qarşısını alsın. Yaxşı. Onda Səidə xanım, sizcə induksiya vektoru, məxsusi induksiya vektoru, əgər bu azalırsa, məxsusi induksiya vektoru bunu artırmaq üçün nə istəyir? Onunla eyni yöndə olmalı. Baxın. Onunla eyni yöndə olmalı. B işdirik məxsusi induksiya vektoru. Yəni B-nin əksinə deyək də. B azalırsa, V sürətin əksinə. Yox, elə yada saxlamayın da. İndi bunun qütbləri dəyişəcəm, aləm necə bilmir. Deməli, induksiya vektoru bu səfər B istiqamətdə yönəldi ki, onu eləsin, artırmağa çalışsın və sağ əlin 4 barmağını nə istiqamətdə bükürük? Məxsusi induksiya, nə var əsasən? Məxsusi, bu səfər yenə buradan məsələn bir dənə hissə götür. Bax, nəzər tutacaqsan ki, bu artıq belə, düzdür mü? Baxın, bu istiqamətdə eləməlisən ki, yuxarı geçsin. Baş barmağımı haran göstərir? Sağ. Yəni, bu istiqamətdə düzələdir. Bu istiqamətdə induksiya cərəyanı dövrə hissəsində i induksiya cərəyanı yaranacaq. Tam başa düşdük. Əgər mən bu qapalı konturu bir az kəssəm bu hissəsini, cərəyan yaranar mı? Yaranmaz. Cərəyan dövrə hissəsində yaranmayacaq. Məsələn, birinci hal, sabit maqniti, gəlin bir dənə burada baxaq. Sonra sizə qaranlıq qalar belə. Deyərsiniz ki, müəllim onu deyə bilməsə. Deyən bir qapalı konturdur. Bu qapalı konturda bu səfər Murad, bura S, bura yenə olsun. S-ə daxil olur da, düzdür mü indi zərfətləri? S-ə daxil olur, belə. İndi mən bunu yaxınlaşdırıram bura. V sürətindən yaxınlaşdırıram bura. S-ə daxil olur və mən də bunu yaxınlaşdırıram bura. Yaxınlaşdırıramsa, maqnit seli zamanla neyinir? 60 olur. 60 olur, baxın. Delta, Səidə xanım, diqqətlə qulaq asın. Delta fi böl, delta t zamanla artır. Delta fi böl delta t zamanla artırsa, epsilon i zamanla neyinir? Azalmış olur. Artmış olur. Əsasən. İndi baxın, yaranan məxsusi induksiya elə istiqamətdə yönəlməlidir ki, bunun artmasına mani olsun. Mani olması üçün bu belədirsə, onda məxsusi induksiya ona əks olacaq. Tam başa düşdünüz, 5-dir. Yoxsa hər zaman azalma yönü yuxarı olmaq deyil. Gördüyünüz qütbləri dəyişdir, belə olur. İndi tutursunuz, 4 barmağı bükürsünüz bu istiqamətdə. Baş barmaq hara yönəlir? Sağ. Yəni bu yöndə bir induksiya cərəyanı yaranacaq. Tam başa düşdük? Bəli.
Yoldaşlar, bu tərəf. Başarışın. Evet. Məsələn, deyək ki, bir halqa verir. Məsələn, bu qəbul salonu düşmüşdür o vaxtı. NS. Bir, ipdən bir halqa asılır. Birinci vəziyyət belədir. Halqada B sürətində hərəkət edir. Maqnit də B sürətində hərəkət edir. Hər ikisi B sürətində hərəkət edir. Bunlar bir-birlərinə nəzərə nədirlər? Bir-birlərinə nəzərə hərəkətlərdir, yoxsa hərəkətsizdirlər? Hərəkətsizdirlər. Hər ikisi eyni sürətlə gedir. Yolla gedirsiniz. Hər ikiniz dostunuz da eyni sürətlə gedirsinizsə, yanınızdakı dostunuz qabağa gedən və ya geridə qalan görmürsünüz ki, eyni sürətlə sənin yanında gedir də, hərəkətsiz görürsən, düzdürmü? Hə. Deməli, əgər konturda B sürəti ilə dayaqla bir yerdə maqnit də B sürətlə hərəkət edirsə, onda burada hər hansısa bir maqnit sinin dəyişməsindən danışmaq belə olmaz. Günah deyil, amma olmaz. Yaxşı? Maqnit sinin dəyişməsi yoxdur. Maqnit sinin dəyişməsi yoxdursa, induksiya EEG yoxdur. İndüksiya cərəyanı orada aram edəcək. Çətin bir şey var. Dərsin bu hissəsini başa düşdük. Bəli. İndi keçirik ikinci başlığa. İkinci başlığı izah edib, sonra nümunə məsələlərə baxarıq. Rəna xanım, sizə çox vəzifə oldu. Haqqınızı alır. Bir dəyişmək. Dəyişirsiniz. Ya istəyirsiniz, o yaxşı çəkirsə, istəyirsiniz onu saxlayıq. Yalla, indi davam edək. Nə ilə? Maqnit sahəsində hərəkət edən cəryanı naqilə baxaq. Hə? Çəkiliş gedir. Bəli, bəli. Gedir, gedir. Rəna xanım, bunlar istəyirəm oldu. Bəli, bəli. Səidə xanım. Bəli, bəli. Buradan daha yaxşı görürəm. Dərsimizin adı nədir? Elektromaqnit induksiyasız. Yaxşı, bunları tutaq ki, deyək ki, super bildik. Hə? İndi keçək növbəti hissəyə. Məsələn, bir cəryanlı naqil maqnit sahəsində hərəkət edərsə, o cəryanlı naqildə naqilin uclarında bir potensial fərq yaranar. Bu fərq nəyin əsasında yaranar? Gəlin, onu geniş bir müzakirə edək, geniş bir şəkildə. Yaxşı, diqqətlə qulaqsınız. Bir X sahəmiz olsun. X nədir yoldaşdır? Bizdən şəkil müstəsi olur. Bir dənə də cəryanlı naqilimiz var. Cəryanlı naqilimiz çox çox üstü. Keçirici naqilimiz var. El uzunluğu olsun. Bu naqilin uzunluğu nə qədərdir? El. Deyək ki, bu naqil başlayır sağa doğru V sürətindən hərəkət etməyə. Naqildir. Maqnit sahəsində başlayır sağa doğru V sürətində hərəkət etməyə. Naqil isə onun daxilində yük daşıyıcılar nədir? Elektronlar. Düzdürmü? Mən belə bir model qoyuram. Deyirəm ki, bax bu mərkəzə daxilindəki elektronla bir yerdə gedir, düzdürmü? Onda maqnit sahəsi tərəfindən bunun daxilindəki elektronlara hansı qüvvət təsir edir? Maqnit sahəsi tərəfindən yüklü zərəcilərə hansı qüvvət təsir edir? Lorentz qüvvəsi təsir edir. Və bunun daxilindəki elektrona da Lorentz qüvvəsi təsir edir. Yada salam. Lorentz qüvvəsinin istiqaməti hansı qaydasındadır? Sol əl elektrodum ki, induksiya vektoru olsun daxil olurdu. 4 barmaq sürət istiqamətində baş barmaq yuxarı göstərilir, düzdürmü? Amma yük nədir? Mənfi. Ona görə onun əksi olacaq. Deməli Lorentz qüvvəsi aşağı doğru buna təsir edəcək. Bu qüvvənin təsiri ilə bu zərrəciklər hara yığılacaq elektronlar? Aşağıya. Səidə xanım baxın bura, zəhmət olmasa. Hara yığılacaq elektronlar qüvvənin təsiri ilə? Aşağı doğru, Lorentz qüvvəsi aşağı yönəldi. Deməli, onda naqilin bax bu ucu nədir yüklənəcək? Mənfi yüklənəcək. Yuxarı istədəsə, müsbət yüklərin artıqlığı olacaq. Yəni, bu hissə nədir yüklənəcək? Müsbət yüklənəcək. Tam aydın oldu bu hissə. Yaxşı, bir mənfi və müsbət hissə yalandısa, buranın potensialı çox, buranın potensialı azdır, düzdürmü? Deməli, burada potensial nə yarandı? Fərq yarandı. Bir potensial fərq yarandısa, naqil daxilində həm də intensivlik yarandı mı? Düzdür. Yəni, burada həm də elektrik sahəsi intensivlik yarandı. Daha dərinə getmək istəmirəm bu hissələri. Buna həm də elektrik sahəsi tərəfindən qüvvə təsir edir və s. bəylaxır. Əsas məsələ nədir? Naqilin aşağı ucu mənfi yükləndi, yuxarı ucu müsbət yükləndi və bu, hər hansısa bir mənbənin köməyi ilə olmadı. Maqnit sahəsinin təsiri ilə oldu. Ona görə burada yaranan EEG-yə nə deyirik? İnduksiya EEG bərabərdir. Düsturumuz belə təyin olunur. B, V, L,
Sinus alfa. Sinus alfa nədir? Sətin normalı ilə induksiya arasındakı qalan uzaq. Aydındır. Normal induksiya arasında qalan uzaq. Digər tərəfdə L nədir? V nədir? L naqilin uzunluğu, B induksiya. Xarici maqnit sahəsi. İnduksiyası. Düzdür. İnduksiyanın vadi nədir? Tesla. Sürət metr saniyə. Nəyi ölçülür? Spidometr ölçülür. L-də naqilin uzunluğudur. Bunu da xətt keçən ölçə bilərsiniz. Bəli. Çətin bir şey var burada? Xeyr. Əla. Deməli burada bir potensial fərq yarandı. O potensial fərq induksiya EEG olur mu? Deyirsiz olur. Yaxşı, bir potensial fərq yarandısa bu naqildən cərəyan axacaq mı? O axan cərəyan nə olacaq? İnduksiya cərəyanı. Və o bərabərdir epsilon i bölünsün naqilin müqaməti R deyil mi? Müqaməti R'dir. O da bərabərdir bu zaman B və L bölünsün R ola bilər mi? İnduksiya cərəyanı B və L bölünsün R də təyin ola bilər. Çətin bir şey var? Xeyr. Əgər mən burada bir potensial fərq yarandısa, mən buna bir rezistor qoşsam, o rezistordan bir cərəyan axacaq mı? Deyirsiniz, bəli. Çünki burada induksiya cərəyanı var. Bir potensial fərq var. Doğrudur. Yaxşı, gəlin ona bir baxaq. Məsələn, deyək ki... Məsələn, problem var. Deyək ki, burada bizim bir cərəyanlı naqilimiz var. Bu cərəyanlı naqil sürtünməsiz olaraq bu xətlər üzərində hərəkət edə bilir. Budur, elə təsəvvür edin bunu, bu cəryanın naqilidir. Bu sürtünməsiz olaraq xətlər üzərində hərəkət edə bilir. Burası aydın oldu. Bura isə bir müqavimət qoymuşam. R müqavimətli naqil qoymuşam. Digər yerlərin müqaviməti nəzərə alınır. Bir dənə burada müqavimət var. Deyirəm ki, indi hər tərəf X olsun. X nə deməkdir? Bizdə şəkil müstəhsində doğru xarici bir maqnit sahəsi var. Qulaq asın yoldaşlar, sonra yazarsınız. Xarici bir maqnit sahəsi var, bizdən şəkil müstəhsində doğru. İndi bu cəryanı, bu özür istəyirəm, bu naqildə sağa doğru bir sürət verərəmsə. Sağa doğru bir sürət verərəmsə. Burada yoldaşlar nə yaranar? İnduksiya cəryanı yaranar. Nə durum o veririk? Deyirik, bir dənə elektron götürürük. Sol əl elətdiruq ki, induksiya vektoru ovuza daxil olsun. 4 parmaq sürət istiqamətində, baş parmaq lorensi göstərilir, amma yük mənfidir. Onun əksi, aşağı istiqamətdə elektronlar gələcək. Elektron aşağı gəlirsə, elektronun əksi istiqamətində dövrədə nə yaranacaq? Cərəyan yaranacaq, düzdür. Baxın, elektronun əksi istiqamətində dövrədə cərəyan yaranır. Onda, bura əgər K, bura A nöqtəsi desəm, cərəyan K-dan A-ya gedir, A-dan K-ya gedir. K-dan A-ya. K-dan A-ya doğru dövrədə nə cərəyan yaranacaq? İnduksiya cərəyanı. Nə ilə təyin olunacaq? B, B, L bölünsün, L ilə təyin olunacaq. Çətin bir şey var burada. Tam başa düşdük. Əsas. Yəni, burada bir potensial fərq yarandı. Bu naqilin uzağında potensial fərq yarandı. Nəticədə induksiya dövrə səsində induksiya yarandı. Aydındır. Bunu başqa bir formada da deyə bilərik. Məsələn, nə cür? Bu hissədə amma xüsusi diqqətli olun. Çünki bəzən miqdar bu hissədə yanlışlıq edir. O nədir? Deyək ki, bir dənə bizim bu formada bir naqilimiz, keçirici naqilimiz var. Bir çubuğumuz var. Və o nöqtəsi ətrafında yoldaşlar bir fırladınır. O nöqtəsi ətrafında nə edilir? O nöqtəsi ətrafında fırladılır. Və hər tərəfdə x-dir. X nə deməkdir? Bizdən şəkil müstəvisi. Bizdən şəkil müstəvisi. Hər tərəfdə x-dir. Bu fırladan zaman sizə sual ola bilər ki, məsələn, bu qütblər nəcə yüklənir? Deyirsiniz ki, məsələn, buradakı sürətə V deyirəm. V sürətinə gedir. İnduksiya, burada potensial fərqin, yəni EEG-ni, induksiya EEG-ni BVL yazadam yenə naqilin uzunluğu bu radius kimi olacaq da, cızdığı çevrənin radiusu olmur. Cızdığı çevrənin radiusudursa BVL və ya BVR olmayacaq, belə olacaq. Xeyr, çünki bu nöqtə ətrafında fırlanır. Yəni, aşağı getdiksən, bunun mərkəzdən uzaqlaşdıqsan sürət artır, mərkəzə yaxınlaşdıqsan sürət nə edir? Azalır.
Azalır. Yəni baxın bu forma da mərkəzə yaxınlaşdıqca sürət azalır. Tam burada sürət 0 olur. Başa düşdünüz? Vektor kiçildikcə sürətin ədədi qiyməti kiçilir. Maksimum sürət harda olur? Burada. Əgər bura V, bura 0-dırsa ortalama sürət anlayışı götürəcəksiniz. Yəni maksimum 0. Ortalaması nə olar sizcə? Cəmlər yarı bölü. V üstə gəl 0 bölü 2. Yəni mənim orta sürətim olacaq burada. V orta. Bərabərdir V bölü 2. Üstür olacaq epsilon i bərabərdir. B, V bölü 2 vurulsun R. R də radius. Tam başa düşdük. Əla. Əgər mən burada bir elektron götürsəm, bu elektrona nə təsir edəcək? Maqnit sahəsi tərəfindən. Lorentz qüvvəsi. Lorentz nəyə təyin olunur? Solar nətər tuturur. 4 parmaq sürət istiqamətində naqil bütöv belə gedir. Belə parmaqda düzdür. Ani olaraq belə gedir. 4 parmaq sürət istiqamətində baş parmaq yuxarı. Amma mənfi olduğu üçün... Yəni elektrondan aşağı yığılacaq. Bura nə olacaq? Mənfi yüklənəcək. Bura müsbət yüklərin artıqlığı olacaq. Çətin bir şey var. Əsas. Bir neçə nümunə məsələyə. Burada bildik V yox, V bölü 2 yazacaqsınız. Çətin bir şey var. Səlidə xanım başa düşdü bu hissəni. Əla. Sizdə problem var. Lütfən sizdən bir neçə nümunə məsələyə yazacaq. Nələrsə ümid edirəm yadımdan çıxmalı. Bir neçə nümunə məsələyə yazandan sonra, hə, öz-özünə induksiya hadisəsi var. Bir dənə onu da izah edək. Ondan sonra keçək nümunə məsələlərini. Ya bəlkə bir nümunə məsələ yazaq, sonra keçirəm. Bir nümunə məsələ yazaq, beynimiz açılsın. Gülüm xanım, bura qədər problem var. Bir dənə gözəl bir məsələ yazaq. Problem oldu. Başlar oldu mu düzeldi? İndi düzeldi mi? Düzdü ben. Gəlin. Belə bir maraqlı bir məsələ yazaq. Nümunə 1. Nümunə 1. Məsələn, deyək ki, xarici maqnit sahəsi x-dir. Xarici maqnit sahəsi x-dir. Və bir dənə bu formada bir çubuq o nöqtəsi ətrafında fırladılır. O nöqtəsi ətrafında çubuq fırladılır. Çubuğun uzunluğu 40 cm-dir. 40 cm 0,4 metr yaza bilərəm. Bəli. Çubuğun uzunluğu 0,4 metrdir və bura O, bura K nöqtəsidir. K nöqtəsinin sürətini bizə verir. V bərabərdir 4 metr bölünsün saniyə. Çox qəşə bir məsələdir. Və induksiyanı da verir bizə. Xarici maqnit sahəsi induksiya bərabərdir. Bizdən şəkil müstəmsən doğru və qiyməti 6 tesladır. Böyük bir maqnit sahəsidir. Tesladır deyir ki, çubuğun uzları arasında potensial fərqi təyin edir. Çubuğun uzları arasında potensial fərq nəzər olar yoldaşlar. Deyirsiniz, epsilon i bərabərdir. B, V orta, L. B və L. Düzdür mü? Sinüs alfa yazmıram. Çünki 90 dərəcə mərcətirir də. Düzdür mü? Naqillə 90 dərəcə mərcətirir deyənə sinüs 90-da 1 yazılmış. B və L ifadəsi. İndi diqqətlə fikir versəz, bərabərdir. B neçədir? 6 testə. Vur, orta. Bura 4, bura 0. 2. Orta dəyəri 2. 4 bölünsün 2. Vurur, naqilin uzunluğu 0.4. 12-ni 0.4-ə vuranda 4.8 volt. Doğru cavabımız B. Məsələ qazanmışsın. Çətin olmadı. Niyə yarı böldük? Çünki nöqtədən nöqtəyə sürət dəyişirdi deyənə onun orta dəyərindən istifadə edək. Onu nəzər almaq lazımdır. Bəli, mütləq nəzər almaq lazımdır. Sonra bir yenə də məsələ yazaq, buna aid.
Nümunə 2. Nümunə 2. Deyək ki, belə bir iki dənə xətt var. Bu da R bərabərdir 10 ohmluq bir müqavimət var. Bura K, bura L-dir. Və burada sərbəstcə sağa doğru 6 metr bölü saniyə sürətlə hərəkət edən bir X, Y nabiri var. Və buranın da uzunluğu 40 cm. Hə, çəkir? Bəli, çəkir. 40 cm. İndi bu ətrafda X-dir. X nə deməkdir? Bizdən şəkil müstəsəsi doğru. Bizdən nə soruşur? Deyir ki, XY keçirici nabir çubuq üzərindən 10 ohmluq müqavimət, bax bu 10 ohmluq müqavimət yerləşdirilib və XY nabiri 6 metr bölü saniyə sürətlə sağa doğru hərəkət edir. Sağa doğru hərəkət edir. İnduksiyon dəyərini də veriblər. İnduksiyon dəyəri 5 tesladır. Bizdən soruşur nəyi? R müqavimətindən keçən cəryanın istiqaməti və şiddətini təyin edir. Yəni, yuxarı mı keçir, aşağı mı keçir? Yəni, K-dan eləmi gəlir, L-dən K-la mı gəlir? Bunu bilməliyik. Birincisi nə cür təyin edir, yoldaşlar? Birincisi təyin edir ki, burada bir elektron qoyursunuz. Hə, Səhidə xanım, davamı siz deyin. Elektron qoyuruq. Ona Lorentz qüvvəsi təsir edir. Bu cür tutduq, amma bunu əks tərəfə yönəltdik. Yəni, aşağı doğru Lorentz. Elektron aşağı hərəkət edirsə, onun əksinə dövrədə nə yaranır? Cəryan yaranır. K-dan elə gəlir, yoxsa L-dən K-ya? K-dan elə aşağı doğru yaranan induksiya cəryanı olur və onun induksiya cəryanı qiyməti nə cür təyin edirdik? İnduksiya cəryanı nəyə bərabərdir? Epsilon I bölünsün R B V L bölünsün R. O da bərabərdir. B-miz neçədir? 5. Sürətimiz neçədir? 6. Bunun hər nöqtəsi 6 ilə gelir sağa. Bu uzunluğu nə qədərdir? 4. Müqavimət nə qədərdir? 10. Nə qədər edir o? 2, 3, 30. 1,2 amper. 1,2 amper hardan hara? K-dan elə. K-dan elə. Doğru. Çətin olmadı? Xeyr. Birini yazaq. Ben birini yazar. Bu birinciyi silin mi yoldaşlar? Silin ben. Gülüm xanım, buna bir sual var. Murat problem var mı? Hayır ben. Aydın da şey. Bu hala şey kalsın. Numune. Numune 3. Diyelim ki 4 bölmeden ibaret bir nabirimiz var, ama O nöqtəsi buradadır, bunun ətrafında fırlanır. Bura L nöqtəsidir, bura K nöqtəsidir. Ən üst nöqtə L, ən aşağı nöqtə K. O nöqtəsi ətrafında bu neyinir? Fırlanır. Sabit sürətlə deyir, bu nöqtə ətrafında fırlanır. O nöqtəsi ətrafında. Belə fırlanır özdə. Onda K-da çevirəm. Səhv yazdım, nə deyirsən? Çevirən səhv çevirəm. Deyəkin. Belə olmalı. Belə fırlanmalı. K belə. L bu yana. 4 bölümü bu nöqtə ətrafında fırlanırlar. Və ətraf X-dir. X nə deməkdir? Bizdən çəkin. Doktor da olublar, fərqi yoxdur. Bizdən çəkin müstəsəl. Deyir ki, o ortada olmalı da bir şey. Yoxdur, belə fırlanır. Bu nöqtə ətrafında fırladırlar. Deyir ki, OK arasında əmələ gələn induksiya elektrik hərəkət qüvvəsi epsilondur. Bax, burada OK nabirində əmələ gələn induksiya EHG epsilondur. OK hissəsində epsilondur. Epsilon nədir? Bunun birinin uzunluğuna D deyə bilərəm, yoldaşlar. Onda bu da D-dir.
Bu da D'dir, bu da D'dir. Hamısı D olur, düzdür mü? Qulaq asın bura, sonra yazarsın yollar. Bir dən bu hissəyə baxın. Və burada sürət diagramını göstərsəm, ən böyük sürət hansındadır? Sonra getdikcə nə edəcək? İçirəcək. Hara qədər? Tam flama nöqtəsində burada 0. Daha sonra bu bir tərəfə artacaq, düzdür mü? Biraz getdi, biraz getdi, sonra artdı. Ən böyük burada oldu. Aşağı hissədə bura, yuxarı hissədə bura. Yəni bu o nöqtəsinin yuxarısı sağa fırlananda, o nöqtəsinin aşağısı sola fırlanır. Belə fırlanma gəlir. Tam başa düşdüyü bu isə. Əlas. İndi deyir ki, OK arasında yaranan potensial fərq, yəni induksiya EHG, epsilon. Bizdə KI arasında əmələ gələn induksiya nə qədərdir? Yəni, ümumi KI arasında əmələ gələn induksiya EHG nə qədər olur? Bunu təyin etmək üçün buradakı potensial fərqi bilməliyəm də, düzdür? İndi gəlin yoldaşlar, nəyə baxaq? Buranın OK-nı bilirəm. Deyir epsilon, düzdür? Epsilon nəyə bərabərdir burada? Buranın sürətinə VK deyə bilərəm. Buranın sürəti nə deyirəm? V. Və fırlanma hərəkətində bilirik ki, sürətlə radius nədən mütəvasibdir? Düz mütəvasibdir. Mərkəzdən uzaqlaşdıqsan sürət artır, yaxınlaşdıqsan azalır. Onda mən belə yaza bilərəm. VL bölünsün VK bərabərdir RL bölünsün RK. RL, L nöqtəsinin mərkəzə qədər məsafəsi neçə D-dir? 3D. 3D. L-in mərkəzə məsafəsi 3D. K nöqtəsinin mərkəzə məsafəsi D. 1D. Qaldı 3. Onda nəyə bərabərdir? VL bərabərdir 3 VK-ya. Yaxşı. İndi mən buranın epsilonun nə olduğunu yazmaq istəyirəm. Epsilon bərabərdir B, VK uzunluğu nə qədərdir? D. D. Amma bir problem var. VK yoxsa VK bölü 2? Fırlanır axı. VK. VK böl 2. 2. Çünki bu fırlanır. Deyirəm, bunu hər nöqtənin mərkəzə getdiksən sürət azalır, bura gəldiksən sürət artır. Mən onun orta dəyərini götürürüm. Düzdür mü? Yəni, bura olur nə? VK bölüsün 2, vur D. Demək, epsilon budur. Yaxşı, epsilon budursa, L nöqtəsi üçün nə yaza bilərəm? O L nöqtəsi üçün nə yaza bilərəm? B, V, L. Epsilon O L bərabərdir. B, V, L. V, L böl nə? 2 vur 3D. VL böl 2 vur 3D. Səhidə xanım, bura aydındır. VL böl 2 vur məsafə. Necədə? 3D. 3D. Bir də VL-in yerdə nə yaza bilərəm? 3VK. 3VK, baxın. VL-in yerdə 3VK yazsan, B 3VK böl 2 vur 3D. Yaxşı, B, VK böl 2 vur D var ha. B, VK böl 2 vur D. Onun yerinə epsilon yazsan, bu 9 epsilon eləyər mi? Bəli. Məndən bilirsiniz nə soruşur? Deyir, bu epsilondur. Bura 9 epsilondur. Bunlar arasında potensial fərq nədir? 8. KL arasında 9 epsilon, 0 epsilon bərabərdir 8 epsilon. Bir də deyim. Bəli. Bu hissəsi aydındır. Bəli. Bəs bu hissəsi? O da bəli. İndi deyirəm ki, L buranın potensialı epsilondur. Buranın potensialı 9 epsilondur. Potensial fərq nə qədərdir burada? 9 epsilon çıx, epsilon. Nə qədər eləyir? 800 epsilon. Bu nümunə məsələ çox önəmlidir. Tam başa düşdük. Bəli. Əlas. Birini də yazaq mı? Nə qədər vaxt çəkiliş edir? 1 saat, 13 dəqiqə. Son hissələr qaldı. Onu da izah edir. Öz-özünə induksiya qaldı. Bəli, öz-özünə induksiya. Onu da izah edir. Buranı silin, yoxsa qalsın, burayla qalsın. Bir dənə də məsələ yazaq onda. Ya da öz-özünə induksiyanı izah edək ki, son. Öz-özünə induksiya hadisəsi nə deyil, başa? Qısaca deyəcəm, tam başa düşəcəksiniz. Müsbət, mənfi. Bir keçirici naqilimiz var. Yoldaşlar, burada bir sabit gəlcini mən belə birləşdirirəm, amma açar var burada. Yəni açar saxlayaq. Mənim o öz-özünə induksiya olur. Nə? Öz-özünə induksiya səsi bəli. Öz-özünə induksiya nədir? Biri var xarici təsirinə, məsələn, əvvəl maqnit yaxınlaşdırırdım, maqnit seri dəyişirdi yenə.
Orada nəyən alırdı? İndüksiya cərəyanı yaradı. Burada isə öz-özünə indüksiya deyəcək. Necə? Çünki neçə halqa var burada? Məsələn 4 dənə halqa var. İndi fikir verin, açarı bağladığım an. Açarı bağladığım an. Dövrə səsinə cərəyan şiddəti başlayır nə etməyə? Artmağa. Yəni müsbətdən çıxır mənfiyə doğru. Dövrə səsinə cərəyan başlayır nə etməyə? Artmağa. Dövrədə əsas cərəyan başlayır artmağa. Əsas cərəyan artırsa, lens qaydasına əsasən, əsas cərəyanın artmasına əks təsir olaraq dövrədə onun əksi istiqamətində nə yaranır? İnduksiya cərəyanı. Yəni onun əksi istiqamətində induksiya cərəyanı yaranacaq. Bunu səs aydındır? Əlbəttə. Artmasa, bəs yaxşı açanda əsas cərəyan azalacaq. İnduksiya cərəyanı artacaq. Əsas cərəyan azalacaqsa, induksiya cərəyanı da əsas cərəyan istiqamətində yönələcək ki, o nə edəsin? Artırmağa çalışır. Düzdür, artırmağa çalışır. Onda belə bir hadisə ortaya çıxır. Əgər mən bura bir induktivliyi R olan sarğac, indi induktivlik nədir deyəcəm? İnduktivliyi R olan bir sarğac qoysam və bir lampa qoysam, bir ampermetr qoysam, dövrəni bu formada göstərsəm, müsbət mənfi, burada bir açarımız var, K açarı. İndi yoldaşlar, açarı bağladığım an lampa yanacaq, yoxsa bir dəsə sonra yanacaq. Deyirsiniz ki, öz-özünə induksiya hadisəsi nə idi burada? Bunu daha biraz daha ətraflı izah edeyim. Cərəyan şiddəti artan zaman cərəyanın naqil ətrafında nəyə alır? Maqnit sahəsi yaradır. Əgər cərəyan zamanla artırsa, biosa var Laplace-a görə, maqnit sahəsi də zamanla nə edəməlidir? Artmalıdır. Bunun ətrafında yaratdığı maqnit seli artanda bu birisinə təsir edir. Onda bunun yaratdığı maqnit seli bu birisində bir maqnit selinin dəyişməsi yaradır, induksiya cərəyanı yaradır. Bunda dəyişməsi bunda induksiya yaradır, bunda dəyişməsi bunda induksiya cərəyanı yaradır. Yəni öz-özünə induksiya verir. Doğrudur. Ən nəhayətində yekun bir istiqamətdə ana cərəyan artırsa onu azaltmağa, ana cərəyan azalırsa onu artırmağa istiqamətində yönələn cərəyan yaranır, induksiya cərəyanı yaranır. Bu isə sistem aydındır. Əlbəttə. İndi deyək ki, açarı bağladım. Açarı bağlayan kimi açarı bağlayanda bunun cərəyan axı dövrədə birdən birə maksimum olmur. Yavaş-yavaş artır. Düzdür, müəyyən zaman dilimində artır, bayaq izah elədik. Bu artmaya qarşı burada bir nə yaranacaq? Direnç yaranacaq. Artmaya qoymayacaq artmağa. Aydındır. Artmağa qoymayacaqsa, onda bu lampa həmin an yanmayacaq. Gec yanacaq. Bir müddət sonra yanar. Biraz işıldanacaq, sonra biraz işıldanacaq, sonra maksimum yanacaq və bəs olur. Çünki cəryan maksimuma çatdı və sabit getdi. Aydındır. Bayaq qrafiki çəkmişdim. Maksimuma çatdı və sabit getdi. Əhsan. Yəni sarğac olan dövrədə açarı, indi deyək ki, açarı qapadıq belə olur. Açarı açaq. Açarı açan kimi lampa sönəcək? Xeyr. Çünki ana cərəyanın azalmasına qarşı gələn bir nəsə var axı dövrədə, düzdür? Nədir o? İnduksiya cərəyanı yaranacaq. Əsas cərəyanın azalmasına maneçilik törədəcək. Və nəticədə əsas cərəyanın istiqamətində induksiya cərəyanı yaranacaq. Və bunun azalmasına imkan vermir və nəticədə bu daha gec sönür. Aydındır? Açarı bağlayan kimi daha gec sönür. Bəzi adaptorlar var. Görürsünüz, adaptoru qoşursunuz mənbəyə. Gec yanır. Gec işıqlanır. Çıxardandan sonra bir müddət işıqlı qalır, sonra sönür. Başa düşdünüz? O hadisəyə nə dedik? Elektromaqnit, induksiya hadisəsi dedik. Çətin bir şey var burada. Əlbəttə. Bir dənə nümunə məsələ yazaq. Bu hissələri. Deməli, sarğac olan dövrədə lampa nə yanacaq? Gec yanacaq. Sarğac olmayan dövrədə bağlayan kimi yanacaq. Aydındır? Yoluşdur. Silirəm doğru yoluşdur. Bir neçə dənə nümunə məsələ yazaq. Dərsi üçün olsun. Məlim, induksiya cərəyan şiddətinə asılı deyil. Nə? İnduksiya, idə. Bəli. Əgər i cərəyan şiddəti yoxsa var Laplace qanununa görə, B bərabərdir. Mü 0 i bölünsün 4 pi ds vektoru vur r vektoru alınsın. Böl r'in kvadratı. Bu biosalar Laplace'dır. Burada cərəyan şiddəti artanda maqnit induksiya nə edəcək cərəyanlar? Ətrafında yaratdığı maqnit induksiya artacaq. Maqnit induksiya artırsa təbii ki sel dəyişəcək maqnit seli. Maqnit seli birincə dəyişsə ikinciyə təsir edir, ikincidə üçüncüyə təsir edir. Bu öz-özünə induksiya verir. Artıq burada maqneti yaxınlaşdırmağa ehtiyac yoxdur. Çünki bundakı dəyişmə buna, bundakı dəyişmə buna, bundakı dəyişmə buna təsir edəcək. Problem var burada. Əhsən. İndi
Lofen siler. Bir tane özel bir mesele yazar. Bir nesi mesele yazar. Demek dedik ki, burada da, bobinde de, sağlasta da, yani induksiya cereyanı iki sebepten değişecek. Birincisi, gel bir tane. Bunu aklımda mesele üzerinde zahir edeceğiz. Numune etseydi bu yoldaşlar. 4 numune 4. Numune 4. Daxili müqaməti 0 olsun. Epsilonu da verir 160 volt. Deyir ki, müqaməti sağa. Reostatın bu reostatı da bilirsiniz. Yani, reostatın sürücü qolunu sağa hərəkət etdiririk. Deyir ki, şəkildəki dövrədə reostatın sürücüsünü ox istiqamətində çəkilərsə 3 saniyədə, yəni zaman dəyişməsi 3 saniyə olanda 3 saniyədə 80 ondan 20 ohma düşür müqamət. Sağa aparmaq müqamət nə edir? Azalır. Yəni, əvvəl L1 bərabərdir 80 ohm idi, sonra L2 bərabərdir 20 ohm-a düşdü. Deyir ki, bobinin və yaxud da ki, sarğacın öz-özünə induksiya, bu induktivlik deyir. Induktivlik indi deyəcəm, izah edəcəm sağ tərəfdə. Bildiyinizi təxmin edirəm, induktivlik L hərfinə çağırılır, vahidi Henry'dir və bunun dəyərini verir 5 Henry. 5 Henry'dir. Olduğuna görə, əmələ gələn öz-özünə induksiya elektrik hərəkət qüvvəsi neçə voltdur? Yəni, epsilon deyil, bərabərdir sol. Bu da nədir problem? Problem heç nə. Deyirsiniz ki, induksiya EEG cəryan zamanla dəyişdi deyənə dəyişəcək. Daha doğrusu, üzr istəyir, maddi seri. Bax, fikir verin, nəticədə induksiya cəryan yaranacaq. Əvvəlcə, cəryan işləti birinci halda necə idi? Deyirsiniz, epsilon bölünsün L1 bərabərdir. 160 bölünsün, L1-imiz necədir? 80. 80, diqqətlə baxın. 160-80-i böləndə 2 amper. Sonra cəryan işləti nə oldu? Epsilon böl L2. Yəni 160 böl L2-imiz nə qədərdir? 20. Neçə edir bu? 8. 8 amper. Cəryan işlətinin dəyişməsi nə qədər oldu? 6. 8 2. 6 amper qədər cəryan işləti dəyişdi. Neçə saniyə zaman ərzində? 3 saniyə. Bundan sonraki 3 saniyə. Deyirsiniz ki, maqnit serinin dəyişmə, ümumiyyətlə maqnit serini belə bir ifadəyə təyin olunur. Cəryan şiddəti düz mütənasibdir. Və maqnit seri mütənasibdir cəryan şiddəti ilə bu mütənasibliyi bərabərliyə çevirmək üçün nədən istifadə edilməlidir? Əmsaldan. Bu əmsal induktivlikdir. Nədir? İnduktivlik. Nə hərfi təkrar olunur? İnduktivlik nə yoldaşlar? İnduktivlik. Nə fidən, nə də idən nədir? Aslı deyil. Bəs nədən asıldır? İnduktivliyin özünün üsturu var. Mü, mü 0, n kvadratı s, 4, n 0. Mü, mü 0, maqnit sabiti, maqnit nüfuzluğu, n sarğıların sayı, onun kvadratı, bu s, onun səthinin sayısı, n 0, sarğacının uzunluğu, başlanğıcı uzunluğu. Aydındır. Əla, bunlardan asılıdır. Həndəsi ölçülərdən asılıdır induktivlik. Yaxşı, onda belə çıxır ki, mən delta fi yazsam, induktivlik sabitdir deyilən dəyişmir, onda delta i-yə görə dəyişəcək. Düzdür, delta fi-ni yerə bu ifadəyə yaza bilərəm. Onda düsturumuz belədir. Epsilon i bərabərdir, delta fi moduluna baxıram da. Delta fi bölünsün delta t, o da bərabərdir. Delta fi-ni yerə yaza bilərəm, arkadaşlar. L delta. L delta i böl delta t. Yoldaşlar, bax bu delta i böl delta t var ha. Buna deyirlər cəryan şiddətinin dəyişmə sürəti. Delta fi böl delta t-yə nə dedik? Maqnit serinin dəyişmə sürəti. Delta i böl delta t-yə nə dedik? Cəryan şiddətinin dəyişmə sürəti. Super. Bir dəyərləri gətirin yerinə qoyun sadəcə. Epsilon i yeməyə bərabərdir. L induktivliyimiz neçə Henry-dir? 5 Henry. Orada induktivliyin vahidi Henry-dir. Veya V bölünsün
amper, o da beraber 1 hendri. Devrenin de asılışını bayağı yazdık da. Düzdür. Kilogram ve metre kvadratı bölü amper. Amper bölü saniyenin kvadratı formasında. 1 hendri. Yaxşı. Onda epsilon'u beraber L, yani 5. Vur. Delta i. Delta i ne kadar? 6. 6. Böl. Zaman değişmesi 3. Ne kadar geldi? 10. 10 volt. Doğru cevabımız C bendi. Bu meseleler göndereceğim size. Bayaklar olmaz. Ezi mesele. Eşe mesele. Başa düştü ya esas olarak. Tam dergik başa düştü. Dövrede niye göre indüksiyel EHG yarandı? Değişti cereyan şiddeti zamanla değişti diye. Baxın cereyan şiddetinin zamanla değişmesi de düzgün tanasıydı. Ne? İndüksiyel EHG. Aydınlı. Səhli xanım, sual var. Ne olub? Yaxşı çəkmir. Hə. Bu da oldu, yəni normal bir məsələmiz. Burada problem var yoldaşlar. Xeyr. Əlbəttə. Biz de yazaq, yəni ümumi məsələ yazaq, eşitləşdirək. Öz özünə induksiya hadisəsinə əsaslanan növbəti məsələmiz. Silə bilərəm lövhəni. Yəni mən. Telefon sorusu bir yaşlı. Neyse vaxt için bu böyle oldu. 1 saat yarım var. 1 saat 26 dakika. Sonunda yatacak. Yok. Yok, düşünün. Sual 5. Yolaşlar, devam edin. Deyək ki, bizim bir müqavimətimiz var. Bu müqavimətimiz L bərabərdir 10 ohmdur. Və burada bir L induktivlikli sarğacımız var. Və bunun induktivliyi 0.5 hendridir. Bu gəlir, bax belə mənbəyə birləşir. Müsbət, mənfi. Daxili müqaviməti 0-dır. Epsilon da 20 voltdur. Deyir ki, şəkildəki dövrə, diqqətlə baxın bu şəkildəki dövrəyə. Şəkildəki dövrədə L müqaviməti, deyir ki, 10 ohmluq bir müqavimət var və bunun sarğacın müqaviməti nəzərə alınmır. İnduktivliyi 0.5 hendridir. Elektromagnetik kuvveti 0.2 saniyədə delta T bərabərdir 0.2 saniyədə 20 voltdan 50 volta çağırır. Yəni əvvəl 20 volt idi. Epsilon 1 bərabərdir neçə volt? 50. Epsilon 2 bərabərdir neçə volta qaldırılır? 50 volta qaldırılır. Və deyir ki, bu müddət ərzində elektrik induksiya EHG nə qədər olur? Induksiya EHG-ni bizdən istəyir. Yəni epsilon i bərabərdir sol. Voltaj dəyişdirsə dövrə əsasən cərəyan dəyişəcək. Cərəyan dəyişəndə bir induksiya yaranacaq. İnduksiya EHG yaranacaq. Düzdürmü mən? Əlas. İndi gəlin birinci baxaq nəyə? Bunun müqaviməti yoxdursa, yalnız müqavimət bundan ibarətdirmi? Bəli. Onda yaza bilərəm dövrə əsasında birinci halda cərəyan şiddəti nəyə bərabər idi? Birinci halda dövrə əsasında cərəyan şiddəti i 1 bərabərdir epsilon 1 bölünsün deyir. Epsilon 1-imiz neçədir birinci halda? 20. 20. Böl, müqamətimiz nə qədərdi? 10. Rəna xanım aydındır bu? 2 amper. İkinci halda cərəyan şiddətimiz nəyə bərabərdir? Epsilon 2 bölünsün. 50 bölünsün. O da bərabərdir. Epsilon 2-miz neçədir? 50-ni bölünsün. 50-ni bölünsün neçəyə? 10. Bəs bunu nəzərə almadıq? Deyək ki, onun müqaməti nəzərə almadıq. Bu neçə elədi? 5 amper. Cərəyan şiddəti nə qədər dəyişdi? 5 çıx 3. 5 çıx 2. Bərabərdir. 3 amperi dəyişməyə məruz qaldı. Neçə saniyə ərzində? 0.2 saniyə ərzində. Bütün dəyərləri yerinə yazın, epsilonu tutmaq. Epsilonu nəyə bərabər olacaq yoldaşlar? L, delta i bölünsün, delta t bərabər. L-imiz nə qədərdir? 0.5. 0.5 vur. Delta i 3. 3 amper. Böl, delta t 0.2. Bu neçə edir? 1.5. 1.5 vur. 15.2 0.7. 7.5 nə? Volt. Başa düşdünüz? Yenə də deyirəm, mənbənin EHG-sini dəyişdik, 20-dən 50-yə qaldıq. Düzdür? Nəticədə dövrə əsasında cərəyan şiddəti dəyişdi. Cərəyan şiddətinin dəyişməsi nəticəsində dövrədə nədir? İnduksiyalandı. EHG induksiyalandı. Tam aydın oldu. Əlbəttə, digər hissələri də inşallah onlayn dərslərimizdə müzakirə edəcəyik. Sağ olun, Allah rəhmət olsun.